Paytaxtın Xətai rayonunda yanğın baş verib. Ərazidən bir nəfərin meyti tapılıb, təfərrüatları az sonra təqdim edəcəyik. Başlayırıq xəbərlərin saat 15 buraxılışının anonslarından. Rusiya Baltikyanı ölkələrlə münasibətləri dayandırdı. Moskva, Latviya, Litva və Estoniyanı düşmənçilikdə qınadı. Xətayda açıq ərazidə yanğın baş verdi. Ərazidən meyit tapıldı. Fövqəladə Hallar Nazirliyi məlumat yaydı. Qrant layihələri ad altında külli miqdarda vəsaiti mənimsədilər. Anar Məmmədli və İmran Əliyev işində yeni detallar üzə çıxdı. İndi isə təfərrüatı ilə. Birinci vitse prezident Mehriban Əliyeva Azərbaycanın bütün xristiyan icmasını müqəddəs Pasxa bayramı münasibəti ilə təbrik edib. Təbrikdə deyilir, Azərbaycanın bütün xristiyan icmasını müqəddəs Pasxa bayramı münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Hamıya möhkəm can sağlığı, xoş duyğular və uzun ömür arzulayıram. Qoy hər bir Azərbaycan vətəndaşının həyatında nurlu, xoşbəxt günlərin sayı çox olsun. Uca Tanrı bu mübarək bayram günlərində edilən bütün duaları qəbul etsin. Heydər Əliyev mərkəzində 20 ilin sədası adlı konsert proqramı təqdim olunub. Tədbir fondun yaradılmasının 20 illiyinə həsr edilib. Konserti prezidentin köməkçisi Heydər Əliyev fondunun icraçı direktoru Anar Ələkbərov, Mədəniyyət naziri Adil Kərimli, Milli Məclisin deputatları və digər qonaqlar izləyiblər. Heydər Əliyev fondunun 20 illiyinə həsr olunan konsert keçirilib. 20 ilin sədası adlı konsert proqramında Heydər Əliyev fondunun yaradıcılığında iz qoyduğu, dönüş yaratdığı, dəstək göstərdiyi ifaçılar çıxış ediblər. Konsertdə Azərbaycan və xarici bəstəkarların əsərləri, xalq mahnılarımız səslənib. Hər bir ifa monitorda xüsusi görüntülərlə Heydər Əliyev fondunun 20 illik fəaliyyətini, müxtəlif sahələrdəki layihələri, o cümlədən ölkəmizin tanıdılmasına dair təşkil olunan tədbirləri, muğam müsabiqələri, festivallara əhatə edən video çarxlarına müşayiət olunub. Qeyd edək ki, birinci vitse prezident Mehriban Əliyevanın rəhbərliyi ilə 20 illik fəaliyyətində Ulu Öndər Heydər Əliyevin ideyalarına əsaslanan elm və təhsil, səhiyyə, sosial və digər sahələrdəki önəmli layihələri ilə mühüm nailiyyətlərə imza atan, ən əsası isə insanların sevgi və inamını qazanan Heydər Əliyev fondunun gördüyü işlərdə milli mədəni və mənəvi dəyərlərimizin qorunub saxlanılması, onların təbliğ olunması xüsusi önəm kəsb edir. Heydər Əliyev fondunun 20 illiyi münasibəti ilə keçirilən konsert həmin uğurların kiçik bir hissəsinin nümayişi sayıla bilər. Baltikyanı ölkələrin tutduğu düşmənçilik mövqeyi səbəbindən regional dövlətlər arası münasibətlər dayandırılıb. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova deyib. Onun sözlərinə görə ölkəsi heç vaxt hazırda yaranan vəziyyətin tərəfdarı olmayıb. Nazirlik rəsmisi bildirib ki, baş verənlərə görə məsuliyyət Latviya, Litva və Estoniya hakimiyyətlərinin üzərinə düşür. Uzun müddətli neft sənayesində çalışanlara yeni mənzillər verilib. Artıq 252 mənzilin açarı sahiblərinə təqdim edilib. Evlər Sokarın Neftçi Mənzil Tikinti Kooperativi tərəfindən inşa olunub. Uzun müddətdir neft sənayesində çalışan əməkdaşlara yeni mənzillər verilib. Bu məqsədlə Sokarın Neftçi Mənzil Tikinti Kooperativi tərəfindən inşa olunan yaşayış kompleksində tədbir keçirilib. Tədbirdə iştirak edən İqtisadiyyat Naziri, Sokarın Müşahidə Şurasının sədri Mikayıl Cabbarov, Sokarın Prezidenti Rövşən Nəcəf və Müşahidə Şurasının üzvləri görülən işlərlə tanış olublar. Həmçinin Müşahidə Şurasının üzvləri və sakinlər arasında keçirilən görüşdə neft-qaz sənayesi işçilərinin sosial təminatı və mənzil məişət şəraitinin yaxşılaşdırılmasının daim diqqət mərkəzində saxlanıldığı vurgulanıb. Tədbirdə evlərin sənədləri sahiblərinə təqdim edilib.
Yeni ev sahibi olan əməkdaşlar göstərilən diqqətə görə təşəkkür ediblər. Qeyd edək ki, Bakının Bibiheybət qəsəbəsində yerləşən yaşayış kompleksində tikinti işlərinə 2020-ci ildə başlanılıb. Yaşayış kompleksində ümumilikdə 676 mənzildən ibarət 8 binanın inşası nəzərdə tutulub. 2023-cü ildə inşası tamamlanmış 17 mərtəbəli 2 binada 1 otaqlı, 2 otaqlı və 3 otaqlı olmaqla ümumilikdə 252 mənzil var. Mənzillər tam təmir olunub, kommunal xidmətlərlə təchiz edilib. Yeni mənzil sahibləri arasında 1-ci və 2-ci Qarabağ müharibələrində iştirak etmiş SOKAR əməkdaşları da var. Seçkilərin monitoringi və demokratiyanın tədrisi mərkəzinin rəhbəri və Məclis İnfo Platformasının idarəçisinin qanunsuz əməlləri barədə bir sıra yeni detallar məlum olub. Belə ki, Anar Məmmədli və İmran Əliyevin qrant layihələri adı altında beynəlxalq donor təşkilatlarından küllü miqdarda vəsaitləri mənimsədiyi ortaya çıxıb. Onların qurduğu qanunsuz mexanizmin təfərrüatı sıradakı süjetdə. Cinayət Məcəlləsinin qaçaqmalçılıq maddəsi ilə həbs olunan seçkilərin monitoringi və demokratiyanın tədrisi mərkəzinin rəhbəri Anar Məmmədlinin çevrəsi tərəfindən adının çox hallandırılmaması və özünü arxa planda göstərməyə çalışmasına baxmayaraq onu qrant maqnatı adlandırmaq olar. Anar Məmmədli uzun müddət müxtəlif şəxslərlə əlbir olaraq qrant layihələri adı altında beynəlxalq donor təşkilatlarından maliyyə vəsaitləri alıb. Həmin vəsaitləri əsasən Gürcüstanın TBS bank hesabında öz adına açılmış hesablar vasitəsilə nağdlaşdıraraq Azərbaycana gətirilməsi işinə rəhbərlik edib. Bu məqsədlə o, əvvəlcə özü və yaxın ətrafı ilə birlikdə mərkəzi İsveçrədə yerləşən Human Rights House Foundation təşkilatına üzv olub. Həmçinin digər xarici donor təşkilatlarla sıx əlaqələr qurub, ölkə daxilində ətrafında şəbəkə formalaşdırmaqla bəzi hallarda öz, bəzi hallarda isə şəbəkənin digər üzvlərinin adından çoxsaylı qrant layihələri hazırlayıb. Müxtəlif şəxslər üçün formal əmək haqqı, jurnalistlərə avadanlıq alışı və s. adlar altında maliyyə vəsaitləri cəlb edərək öz pul yuma mexanizmini formalaşdırıb. Məlum olub ki, o təkcə 2021-2024-cü illərdə başqa-başqa ölkələrdə yerləşən təşkilatlardan ümumilikdə 1 milyon 441.200 manat məbləğində qrant vəsaitləri əldə edib. Anar Məmməd bununla kifayətlənməyib. Eyni zamanda müxtəlif şəxslərin beynəlxalq təlim və tədris proqramlarında iştirak etmələri, qrant layihələri ala bilməsi üçün tövsiyə məktubları hazırlayıb. Digər şəxslər tərəfindən əldə olunan vəsaitlər də sonda onunla bölünüb. Anar Məmmədlinin tövsiyə məktublarını hazırladığı şəxslərdən biri meclis.info platformasının rəhbəri İmran Əliyevdir. O, Anar Məmmədlinin qurduğu qrant alma və pul yuma mexanizmindən ən çox faydalanan şəxslərdən biridir. Belə ki, İmran Əliyev Anar Məmmədlinin vasitəsi və tövsiyəsi ilə vaxtaşırı müxtəlif xarici qrant layihələrində iştirak edib, çoxsaylı donor təşkilatlarından əldə etdiyi vəsaitləri özünün Gürcüstandakı TBS bank hesabı vasitəsi ilə nağdlaşdırıb, müxtəlif şəxslər vasitəsi ilə Azərbaycan ərazisinə gətirilməsini təmin edib. İmran Əliyev 2019-2024-cü illərdə 297.000 manatlıq bir hissəsini birbaşa özünə məxsus TBS bank hesabına qəbul etməklə müxtəlif təşkilatlardan ümumilikdə 833.000 manat məbləğində maliyyə vəsaiti alıb. Məlumata görə istintaq orqanlarının əlində sadalanan faktlar və alınan bütün maliyyə vəsaitləri, onların qanunsuz yollarla nağd şəkildə ölkəyə gətirilməsini təsdiqləyən bütün qəbz və sənədlər mövcuddur. Görünən odur ki, özləri üçün rahat qazanc əldə etmək məqsədi ilə pul yuma mexanizmləri quran şəbəkənin ifşası bundan sonra hələ bir müddət də davam edəcək. Davam edirik. Maştağada bıçaqlanan şəxs vəfat edib. Bu barədə Baş Prokurorluq məlumat yayıb. Bildirilib ki, Roman Əskərov mayın 3-ü 1966-cı il təvəllüdlü Rəşid Babayev tərəfindən bıçaqlanıb.
Mayın 4-ü paytaxtın Sabunçu rayonu ərazisində 1974-cü il təvəllüdlü Roman Əsgərovun almış olduğu xəsarətdən müalicə aldığı xəstəxanada ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla 1966-cı il təvəllüdlü Rəşid Babayevın mayın 3-ü rayonun Maştağı qəsəbəsi ərazisində Roman Əsgərova kəsici deşici alətlə xəsarətlər yetirməsi nəticəsində sonuncunun növbəti gün müalicə aldığı xəstəxanada ölməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Sabunçu rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işinin istintaqı aparılır. Rəşid Babayev iş üzrə şübhəli şəxs qismində tutulub. Hazırda ibtidai istintaq davam etdirilir. Bakıda yanğın baş verib. Hadisə Xətai rayonunda açıq ərazidə qeydə alınıb. Fövqəladə Hallar Nazirliyinin yaydığı məlumata görə əraziyə baxış zamanı bir nəfərin meyiti tapılıb. Bakı şəhərinin Xətai rayonunda açıq ərazidə 15 kvadrat metr sahədə məişət dolantıları yanıb. Yanğın yerinin kəşfiyyatı zamanı bir nəfərin meyiti yanğın söndürənlər tərəfindən aşkar edilərək aidiyyəti üzrə təhvil verilib. Ətraf ərazilər yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələr tərəfindən söndürülüb. Azərbaycan xalçaçılıq məktəbinin nümunələri hər zaman diqqət mərkəzində olub. Xüsusilə Qarabağ xalçaları adından tanınıb. Uzun illər işğal altında qalan torpaqlarımız azad edildikdən sonra bu sənət nümunələri də aid olduğu torpaqlarda toxunmağa başlayıb. Azərbaycan xalçaçılıq sənətinin ən qədim nümunələrindən biri də Laçın xalçaçılığıdır ki, bugün 32 ildən sonra ilk dəfə yenidən Laçında bu adət ənənə davam elətdirilir. Mən 12-13 yaşımdan biz nənələrimiz, analarımız qəbə toxumuşuq, əlçim eləmişik, corab toxumuşuq, tikmə toxumuşuq, amma qaz gün düşəndən sonra işləməmişim. Elə bura gəlib yaddaşımızı təzələyib burada işləmək istəyirik, toxumaq istəyirik. Çox bizim üçün şərəfdir burada yaşamaq, işləmək. Laçınımızda əvvəllər toxumuşuq, mən toxumuşam, Çələvir toxumuşam, Gölgəbə, Gülgəbə, Qız Qəbəsi, Leyli Məcnun, portretlər, hamısını toxumuşuq. Qasım uşağı da Laçının simvoludur. Bu Qasım uşağı xalçasıdır. Laçın xalçaçılıq məktəbinə aiddir. Burada bizim müxtəlif ornamentlərimiz var. Bu, məsəl üçün, əjdahadır. Bu, əjdahadır. Nağılların qəhrəmanıdır. Bu, arı pətəyidir. Laçınlar həmişə arıçılığına məşğul olduğuna görə yəqin ki, öz sənətlərini burada əksil etdiriblər. Arı pətəyidir. Bunlar bizim öz milli ornamentlərimizdir, öz milli xətlərimizdir. Mənim bütün anam, nənəm, nənələrim hamısı xalçaçı olublar. İşğaldan əvvəlki dövrdə də mən xalçaçı idim. Bizdə kəndlər olub, zonalar olub. O zonalardan biri də Hacı Samlıdır. Orada Şəlvədir, Çormandır, Kürtacıdır. Bu kəndlərdə yaşayıblar. Qasım uşağıdır, Qaraxan uşağıdır, İbrahim uşağıdır, səhv eləmirəmsə. Onlardan qalandır. Tikmələrdir, hörmələrdir, xalçalardır, gəvələrdir, xurcunlardır, onlar, kilimlərdir. Bunlar hamısı onların adı ilə daha çox bağlıdır. Mənim yadımdadır ki, mən 9-cu sinifdə oxuyanda nənəmin cihiz xalçası var idi, qapının ağzında. Köhnə bir xalça idi. Ermənilər gəldilər, nənəmdən onu 500 manata aldılar. Hətta nənəm ondan pul götürmək belə istəmirdi. Deyirdi ki, köhnə xalçadır da, verin aparsın. Hə, amma apardılar, indi o xalçalar Fransanın muzeylərində, Almaniyanın muzeylərində, dünyanın müxtəlif muzeylərində nümayiş elətdirirlər. Azərbaycanın toxuduqları xalçalar azərbaycanlıların, ermənilər öz adı ilə nümayiş elətdirirlər. Laçına aid olan Qasım uşağı xalçasıdır. Buna heç kim deyə bilməz ki, bu mənimkidir. Bu xalçaları biz nəzərdə tutmuşuq turistlər üçün, yerli turistlər üçün, xarici turistlər üçün. Bunlar bir növ süvenirlərdir. Bugünkü gündə nənəmin yanına gəlib xalçalığı öyrənirəm. Müzik
Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daim aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace PK vasitəsinin bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Aztelekom, Baktelekomda 10-cu, Sitinetdə 18-ci, Konnektivədə 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda. ALTV-də isə IP yayımında 8, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır, axtarış verməklə kanalımızı tapıb bizi izləməyə davam edin. Təkrar görüşmək ümidi ilə özünüzə yaxşı baxın.